Milli teatrımızın ilk peşəkar aktyorlarından biri, Azərbaycan Realist Aktör Məktəbinin banisi Cahangir Zeynalov 1865-ci ildə Bakıda anadan olmuşdu. Təhsili ibtidai olsa da, Rus və Fars dillərini mükəmməl bilirdi. Geniş mütaliəsi, teatr sənətinə böyük sevgisi, marağı vardı. Bakıda fəaliyyət göstərən bir sıra truppalarla əməkdaşlıq edirdi. Özü səhnəyə 1885-ci ildə qız rolunda çıxmışdı. Tacir olan, geniş maddi imkanlara sahib Cahangir Zeynalov aktyorlara həmişə əl tutar, onlara pul yardım edərdi. Evinin böyük bir zalını məşq üçün ayırmışdı. Otağın baş hissəsində səhnə düzəltdirmişdi. Hacağa Abbasov, Mirzağa Əliyev, Məhəmməd bəy Əlvəndi, Hüseyin Ərəblinski, Bir Mahmud Kazımovski kimi aktyorlar, Sultan Məcid Gənizadə, Həbib bəy Mahmud Bəyov, Bədəl bəy Bədəlbəyli kimi müəllim və səhnə fədailəri dəfələrlə həmin zalda məşq etmiş, tamaşalar hazırlamışdılar. Məşqdən sonra iştirakçıların hamısını süfrə açılardı və xərci Kəlbəlayı Cahangir özü ödəyərdi. Cahangir Zeynalov ilk Azərbaycan aktyorudur ki, teatr ictimaiyyəti ona təntənəli yubiley keçirdi. Səhnə fəaliyyətinin 25 illiyi münasibəti ilə Nicat Cəmiyyəti 30 noyabr 1910-cu ildə Dağıyev Teatrında aktyor üçün yubiley gecəsi təşkil etdi. Cahangir Zeynalov teatr sənətimizdə oynadığı rollarla Hacıqarada Hacıqara, Müsyo Jordan və Dərviş Məstəli Şahda Şahbaz bəy və Məstəli Şah, Molla İbrahim Xəlil Kimyagərdə Molla İbrahim Xəlil, Xırs Quldurbasanda Tarverdi, Lənkəran xanının vəzirində Mirzə Həbib, Hacı Qəmbərdə Hacı Qəmbər, Qaçaqlarda Qoca Mor, Zorən Təbibdə Eyvaz və s. rollarla iz qoyub. Aktyor son dəfə səhnəyə İsmailiyyə zalında oynanılan Hacı Qara tamaşasında baş rola çıxıb. 1918-ci ildə erməni daşnaqları Bakıda vəhşiliklər törətdikdə Cahangir Zeynalov həyat yoldaşı Hüsniyyə xanımı və körpə qızı Nəsibəni də götürərək müvəqqəti olaraq İranın Ənzəli şəhərinə gedir. Oktyabrın əvvəllərində ara sakitləşərkən o ailəsi ilə birgə Ərdahan gəmisinə minib Bakıya qayıdanda dənizdə fırtına qopur. 8 gün dənizdə qalan gəmidə natəmizlikdən yatalaq xəstəliyə yaranır və Kəlbəlayı Cahangir də həmin xəstəliyə tutulur. Bakıya çatandan sonra yaxın dostlarından, qohumlarından xəbərsiz dünyasını dəyişir. Muzeyimizin fondunda aktyora məxsus çox maraqlı və nadir bir eksponat qorunur. Bu, teatro dəftərçəsidir. Bu dəftərçədə Cahangir Zeynalovun teatr, aktyor sənəti haqqında düşüncələri, mühakimələri, həmçinin baxdığı tamaşalar haqqında rəyləri toplanıb. Sonda onu da qeyd etmək yerinə düşərdi ki, Cahangir Zeynalov, görkəmli sənətkarlarımız, xalq artistləri Nəsibə Zeynalovanın atası, Cahangir Novruzovun babasıdır.